Herkese salam. Bugün sizlerle 6. sınıf riyaziyyat iş dəftərindən səhifə 6-dakı tapşırıqların izahlarına baxacağıq. Bir nömrəli tapşırıqdan başlayaq. Yazılıb ki, S sadə ədədlər, T tək ədədlər çoxluğudur. Hər bir ədədi Euler-Venn diaqramında uyğun hissəyə yaz. Burada diaqramda yerləşməz deyə mən kənardan yazacağım, amma siz yerinə yazarsınız. Baxın, başlayaq 2-dən. 2 sadə ədəddir. Bəli, 2 sadə ədəddir, çünki təkcə 1-ə və özünə bölünür. Demişik ki, yalnız vahidə, yəni yalnız 1-ə və özünə bölünən ədədlər sadə ədədlər adlanır. Deməli, 2 sadədir. Amma tək ədəd deyil, cüt ədəddir. Deməli, 2 bura daxildir. Baxın, bura daxildir. Yalnız sadə olanlar bu hissəyə daxil olacaq. Sonra müxtəlif rənglərdə rəngləyin. Baxın, bu orta hissə çoxluqların kəsişməsidir. Yəni, hər iki çoxluğa daxil olan elementlər burada yerləşəcək. Sarı hissədə də yalnız T çoxluğuna daxil olan elementlər olar. Baxın, bu qara hissədə yalnız S-ə daxil olan elementlərdir. Sarıda T-yə daxil olan elementlər, göy hissədə isə hər iki çoxluğa daxil olan elementlər olacaq. İndi gəlin başlayaq. Deməli, qara hissədə baxın, bu birinci qara rənglədiyimdən qara hissədə olan ədədləri yazacağam. Belə. Başlayaq. Deməli, 2-yə baxaq. 2 sadə ədəddir. Bəli, dedim sadədir, amma tək deyil, cütdür. Deməli, bu təkcə sadə ədəd olan hissəyə daxildir. Yəni, qara hissəyə daxildir. Siz Euler-Venn diaqramında yerində yazacaqsınız, amma yer olmadığı üçün mən kənarda yazıram. Deməli, 2-ni buraya yazırsınız. Daha sonra 3-ə baxaq. 3 sadə ədəddirmi? Bəli, sadədir. Amma həm də tək ədəddir. Həm sadədir, həm təkdir. Deməli, həm S, həm də T çoxluğuna daxildir. Deməli, bu çoxluqların kəsişməsinə daxildir. Yəni, göy olan hissəyə daxildir. Yəni, ortadakı hissəyə yazacaqsınız 3-ü. Daha sonra 5-ə baxaq. 5 sadədir, həm də təkdir. 5-i də kəsişməyə yazırsınız. Daha sonra 9-a baxırıq. 9 sadə ədəd deyil, mürəkkəbdir. Çünki 2-dən çox böləni var, özünə bölünür, 1-ə bölünür, 3-ə bölünür. 3 dənə böləni var. Yəni mürəkkəbdir, sadə deyil. Amma təkdirmi? Bəli, təkdir. Deməli, 9 da bura aiddir. Sarı olan hissəyə 9-a yazırsınız. 15-ə baxırıq. 15 sadə deyil, mürəkkəb ədəddir. Çünki 2-dən çox böləni var. Mürəkkəbdir və təkdirmi? Bəli, təkdir. Deməli, sarı hissəyə yazırsınız. Təkcə T çoxluğuna daxildir. 43. Həm sadədir, həm də tək ədəddir. Deməli, çoxluqların kəsişməsinə daxil olur. 43. Daha sonra 51. 51 sadə ədəd deyil, mürəkkəb ədəddir, amma tək ədəddir. Yəni, kəsişməyə daxil olmur. Tək olduğuna görə, təkcə tək olduğuna görə sarı hissəyə daxil olur. 51. Davam edək. 13. 13 sadə ədəddir. Bəli, sadədir, həm də təkdir. Deməli, kəsişməyə daxildir. 13-ü buraya yazırıq. Daha sonra 7. Sadə ədəddir. Bəli, sadədir, həm də təkdir. Deməli, çoxluqların kəsişməsinə daxildir. Ortaya gedir. 21. Mürəkkəb ədəddir. 2-dən çox böləni var çünki. Amma sadədir. Deməli, bağışlayın, mürəkkəb ədəddir, amma təkdir. Tək ədəd olduğuna görə sarı hissəyə gedəcək. 21. Daha sonra 35-ə baxırıq. 35 sadə ədəd deyil, mürəkkəb ədəddir, amma tək ədəddir. Deməli, o da sarı olan hissəyə gedəcək. Daha sonra 17-yə baxırıq. 17 sadə ədəddir, bəli, sadədir, həm də tək ədəddir. Hər iki çoxluğa daxil olduğu üçün kəsişməyə yazırıq 17-ni. 77-yə baxırıq. 77 mürəkkəb ədəddir, sadə deyil, amma tək ədəddir. Deməli, sarı hissəyə gedir. Daha sonra 101. 101 necə ədəddir? 101 sadə ədəddir, həmçinin də tək ədəddir. Deməli, 101 də ortaya daxil olacaq. Yəni, bu çoxluqların kəsişməsinə daxil olacaq. Keçək 2 nömrəli tapşırığa baxaq. Euler-Venn diaqramına əsasən çoxluqları elementlərini sadalamaqla yaz. Gəlin yazaq. A çoxluğuna baxırıq birinci. A çoxluğunun elementlərini sadalamalıyıq.
Baxaq A çoxluğuna hansı elementlər daxildir? Baxın, A çoxluğunu görürsünüzsə, tünd rənglə rəngləyirəm. A çoxluğunun daxilində hansı elementlər yerləşirsə, deməli bunlar A çoxluğuna daxildir. Hansılardır? R, Y, daha sonra L, daha sonra A, bir də T. Belə. B çoxluğuna baxaq hansı elementlər daxildir? Kənardan yazacağım, qarışıqlıq olmasın deyə. B çoxluğunun elementlərini yazıram. Baxın, indi B çoxluğunu tünd rənglə rəngləyim, daha aydın görünsün. Baxın, bu da B çoxluğu. B-nin daxilində hansı elementlər yerləşir? A elementi, T elementi, O və M elementi. Bunlar da B çoxluğunun elementləridir. İndi daha sonra A ilə B-nin kəsişməsinin elementlərini tapmalıyıq. A kəsişmə B çoxluğunun elementlərini yazmalıyıq. Çoxluqların kəsişməsi nəyə deyilir? Çoxluqların ortaq elementlərindən təşkil olunmuş çoxluğa bu çoxluqların kəsişməsi deyilir. Yəni A ilə B-nin ortaq elementlərindən təşkil olunmuş çoxluğu tapmalıyıq. Həm A çoxluğuna daxil olsun, həm də B çoxluğuna daxil olsun. Bunlar hansılardır? Təbii ki, A və T. Gördüyünüz kimi həm bu hissə həm A-ya daxildir, həm də B-yə daxildir. Deməli, bu çoxluqların kəsişməsidir. Belə. Davam edirik. Üç nömrəli tapşırığa baxırıq. Çoxluqların kəsişməsi və diaqramlar arasında uyğunluğu müəyyən et və xətlə birləşdir. Diaqramda uyğun hissələrə bir neçə element yaz. Baxaq. Deməli, bizə birincinə baxaq. Tək ədədlər çoxluğu və cüt ədədlər çoxluğu verilib. Baxaq, hansı diaqrama uyğundur? Baxın, üçüncü diaqrama uyğun olacaq. Niyə? Çünki gördüyünüz kimi şəkildə A və B çoxluqları kəsişmir. Yəni, bunların kəsişməsi boş çoxluqdur. Biz də bilirik ki, tək ədədlər çoxluğu ilə cüt ədədlər çoxluğu heç vaxt kəsişməyəcək. Yəni, elə bir ədəd deyə bilərik ki, həm tək olsun, həm cüt olsun. Elə bir ədəd var, xeyr. Tək ədədlər demişik ki, sonu 1, 3, 5, 7 ilə bitən ədədlərə tək ədədlər deyilir. Sonu 0, 2, 4, 6, 8 ilə bitən ədədlərə də cüt ədədlər deyilir. Yəni, bunların kəsişməsi yoxdur. İndi buna aid bir nümunə yazaq. Deyir ki, diaqramda uyğun hissələrə bir neçə element yaz. Gəlin yazaq. A tək ədədlər çoxluğudur. Bir neçə tək ədəd yazıram bura. Məsələn, 1, 15, daha sonra 19. B də cüt ədədlər çoxluğudur. Məsələn, 20, 12, 8 və s. yaza bilərsiniz. İndi davam edək. Digərinə baxırıq. A tək ədədlər çoxluğu, B sadə ədədlər çoxluğudur. Baxaq, tək ədədlərlə sadə ədədlər çoxluğu, tək ədədlər çoxluğu ilə sadə ədədlər çoxluğu kəsişirmi? Bəli, kəsişir. İndi gəlib baxaq. Bütün tək ədədlər deyə bilərikmi sadədir? Deyə bilərik. Xeyr, deyə bilmərik. Çünki tək ədədlərdən bəziləri sadə olur, bəziləri mürəkkəb olur. Yəni, bunların ortaq elementləri var, amma bütün elementləri ortaq deyil. Buna da hansı uyğun gedəcək? Birinci şəkil uyğun gedəcək. Görürsünüz, A ilə B çoxluğu kəsişir. Amma A B-nin daxilində yerləşmir və yaxud da B A-nın daxilində yerləşmir ki, xeyr. Deməli, buna uyğundur. İndi gəlin bir iki nümunə yazaq, sizə daha aydın olsun. A tək ədədlər çoxluğudur, B də sadə ədədlər çoxluğudur. Elə bir ədədlər birinci düşünək ki, həm tək olsun, həm də sadə olsun. Məsələn, 7. Bunu ortada yazmalıyıq. Hər iki çoxluğa daxildir. Həm A çoxluğuna, həm B çoxluğuna. Daha sonra həm tək olsun, həm də sadə olsun. 23. Həm təkdir, həm sadə. Digərlərini də yaza bilərsiniz təbii ki. İndi A tək ədədlər çoxluğudur da. İndi gəlin yazaq ki, təkcə A çoxluğuna daxil olub, B-yə daxil olmayan elementlər. Gəlin onları tapaq. Yəni, elə tək ədədlər düşünək ki, onlar sadə olmasın. A-ya daxil olsun, amma B-yə daxil olmasın. Deməli, hansı tək ədədlərdir ki, sadə deyil? Məsələn, 9 tək ədəddir, amma mürəkkəb ədəddir. 15 tək ədəddir, amma mürəkkəb ədəddir.
yəni sadə deyil. 21 və yaxud da. Bu 3 dənəni yaza bilərsiniz. Daha sonra B çoxluğuna baxaq. Sadə ədədlər çoxluğu. Sadə olub tək olmayan ədədlər. Yəni təkcə sadə olsun, amma tək olmasın. Əgər hər ikisi olsa, bu onların kəsişməsinə daxil olacaq. Deməli, hansı ədədlərdir ki, sadədir? Deməli, amma tək deyil. Məsələn, 2. Sadə ədəddir. Bəli, sadə ədəddir, amma tək ədəd deyil, cüt ədəddir. Sonuncuna baxaq. A son rəqəmi 4 olan ədədlər çoxluğudur. B də cüt ədədlər çoxluğudur. Uşaqlar, son rəqəmi 4 olan ədədlərin hamısı cüt ədəddir. Yəni, çünki cüt ədədlərin tərifində demişdik axı, sonuna 0, 2, 4, 6 ilə bitən, 6, 8 ilə bitən ədədlər cüt ədədlərdir. Yəni, sonu əgər 4 ilə bitirsə, bu ədəd bil ki, cütdür, başqa yolu yoxdur. Deməli, A çoxluğu A-ya daxil olan bütün elementlər B-yə daxildir. Burada A B-nin daxilində yerləşməli idi. Burada bunu səhv veriblər. Baxın, B-nin yerinə A olmalıdır. A-nın yerinə də B olmalı idi. Çünki burada A B-nin daxilində yerləşir. Üçüncü, bu ikinci şəklə uyğun gedir. Gəlin buna aid nümunə yazaq. Deməli, A çoxluğu nədir? Son rəqəmi 4 olan ədədlər çoxluğu. Məsələn, 14, 24. Daha sonra B çoxluğu da cüt ədədlər çoxluğu. İstədiyimiz cüt ədədi yazaq. 90, 82 və s. yaza bilərik. 8 və s. yaza bilərik. Gördüyünüz kimi A-ya daxil olan elementlər həm də B-yə daxildir. Çünki 14 və 24 sonu 4 ilə bitir və həmçinin də cütdür. Deməli, burada bir yanlışlığa yol verilib belə. 4 nömrəli tapşırığa baxırıq. Çoxluqların kəsişməsini, elementləri sadalamaqla yazın. Birinci şəkildə A ilə B-nin kəsişməsinin elementlərini yazmalıyıq. Yəni, həm A çoxluğuna, həm də B çoxluğuna daxil olan elementləri yazırıq. Baxın, şəkildə gördüyümüz kimi həm A-ya, həm B-yə daxil olan elementlər 3 və 4 elementləridir. Kəsişmə hissəsi buradır. Baxın, kəsişmə hissəsi buradır. Daha sonra B variantına baxaq. A ilə B-nin kəsişməsi. Hər iki çoxluğa daxil olan elementləri tapmalıyıq, yəni. Baxın, bu hissə hər iki çoxluğa daxil olan hissədir. Həm B çoxluğuna daxildir, həm də A çoxluğuna daxildir. Deməli, A ilə B-nin kəsişməsi elə B-nin özüdür. Çünki B-nin bütün elementləri A-nın daxilində yerləşir axı. Burada həmçinin A çoxluğu da bilirsiniz yəqin ki, deyə bilərik ki, B çoxluğu A-nın A çoxluğudur. Onda elə bunların kəsişməsi özü də elə B çoxluğuna bərabər olacaq. Deməli, kəsişmə hər iki çoxluğa daxil olan elementlər 3-dür, 4-dür və 5-dir. Daha sonra baxırıq C variantına. A ilə B-nin kəsişməsi hər iki çoxluğa daxil olan elementləri tapmalıyıq. Gördüyünüz kimi, bu çoxluqlar ümumiyyətlə kəsişmir. Kəsişmədiyi üçün bunların ortaq elementləri yoxdur, yəni kəsişmir. Kəsişmədiyi üçün də bunların kəsişməsinə daxil olan element yoxdur. Deməli, bu çoxluğun heç bir elementi yoxdur. Heç bir elementi olmayan çoxluğa da nə deyirdik? Boş çoxluq. Belə. Keçək 5-ə baxaq. Çoxluqları elementlərini sadalamaqla yaz. Deməli, A çoxluğu. Baxaq, A çoxluğuna hansı elementlər daxildir? Baxın, bu A çoxluğudur. Bu hissəyə daxil olan elementləri yazmalıyıq. M, U, R, O, V. Daha sonra B çoxluğuna daxil olan elementlər. Baxın, B-yə daxil olan elementlərdə bu işarələdiyim hissədir. Bura daxil olan elementlər, yəni bunu tapmalıyıq. Hansı elementlər daxildir? O, V, daha sonra D, A, G. B-yə daxil olan elementlərdir. Ən sonuncuda baxın, birləşməyə daxil olan elementləri yazmalıyıq. A ilə B-nin birləşməsi. Çoxluqların birləşməsi nədir? Çoxluqların bütün elementlərindən təşkil olunmuş çoxluğa bu çoxluqların birləşməsi deyilir. Yəni, A və B çoxluqları bizə verilməyib. Bu iki dənə çoxluğun bütün elementlərindən təşkil olunmuş bir çoxluq yazmalıyıq. A ilə B-nin bütün elementləri. Başladıq.
M, U, R, O, V. Gördüyünüz kimi V çoxluğu hər ikisinə daxildir. V ilə O hər ikisinə daxildir və biz bunu təkrar 2 dəfə yazmırıq. Çünki demişik axı çoxluqda eyni element 2 dəfə təkrarlanmır. Bir dəfə yazırıq. Sonra D, A, bir də X. Birləşməni də yazdıq belə.